olacağıq. O ki, qaldı bizə söhbət CBC Sportdan gedir. CBC Sport Azərbaycan futbolu tarixində bir ilki də yaşadı, yaşatdı həm də bu barədə bir qədər sonra danışacağıq. Artıq intizarımıza son qoyuldu. Hər iki komandanın futbolçuları meydana çıxırlar. Qarabağ qara geyimdə olacaq. Linfield isə ağ-qırmızı geyimdə bugün mübarizə aparacaq. Linfield'ın heyətində 14 nömrəli futbolçunu xüsusilə vurğulamaq istərdim. İlk maçda məhz o Qarabağı məyus edən futbolçulardan biri idi. Bir qədər sonra heyətlər haqqında məlumat verəcəm. Mən sizə əziz tamaşaçılar, ümid edək Avroliqanın himnini Bakıda eşidəcəyik. Bax belə, məncə heyətlərin vaxtı çatdı artıq. Qarabağdan başlayaq. Qurban Qurbanov qapıda. Wagner'e güvenim nömrə 13. 3 Ailton, 4 Rahil Məmmədov, 5 Maxim Medvedev, 8 Mitchell, 9 Jaime Romero, 11 nömrəli futbolçu Mahir Emreli, 14 Rəşad Sadıqov kapitanımız, 17 Abdullah Zubir, 20 Richard Almeida və 99 nömrəli futbolçu Magaye Geyye. Ekranlara geldi. Maça Linfield başlayacak. Uğurlar Qarabağ, ümid edə Qarabağ. Bugün qələbə ilə Avroliqanın qrup mərhələsinə vəsiqə əldə edəcək. Maç başladı. Qarabağımızdan yalnız və yalnız qələbə gözləyir. Qarabağ futbolçularında Jaime Romero çevrilə bilmədi. Eri qayda pozulmuyub. Eri sağına ötürmə keçmir. Richard yaxşı oynadı. Cinahı dəyişmək olar. Richard baxdı sola. Ailton top gözləyirdi. Ailton. Önündə boşluq var. Ötürməsi Magaya geyə. Magaya geyini fırlatdı. Top! Jaime! Ve gol! Jaime Romero! Qarabağ hesab açır. Bax, bizə bu lazım idi. Əla hücum. Dəfələrlə izləməyə dəyər bu hücumu. İstədiyimiz, gözlədiyimiz Qarabağ bu idi. David Hill'ini bizə göstərdi rejissorumuz. Bax belə. Böyük hesablı qələbə istəyirik. Yazar keçilər də böyük hesablı qələbə istəyir. Təkrara baxaq. Rəqib qapıcı da Rohan Ferguson'da. Diqqətli izləyək. Richard Almeida burada topu rəqibdən alır. Sol cinaha. Ailton ötürmə. Ailton ötürməsindən sonra Magaya Geyi topu irəli çevirir Jaime Romero'ya. Və Jaime Romero Rohan Ferguson'un gecikdiyi epizodda əl oldu. Yaxşı oldu ki gecikdi və Jaime Romero topu yaxın güncə göndərir. İspanyalı futbolçu Qarabağın yeni transferi. Hatırladım, Qarabağın bütün transferləri bu Avrokubok mövsümündə qol vurublar. İstər Jaime olsun, istər Ailton olsun, istər Magaya Geyi, istərsə də Qeyrəz Faysal. Bugün Qeyrəz Stafford idi, 2 nömrəli futbolçu, mərkəz müdafiəçilər hər ikisi irəli gedib hücuma qoşulublar. Linfield'in korneri. Diqqətli olmalıyıq. Ötürmə gəldi cərimə meydançasına. Wagner çıxışda tərəddüd etdi, amma topa toxuna olmur. Top meydanı tərk etdi, hər şey yaxşı qurtardı. Bir təhlükə ola bilər. Linfield'in hücumu, diqqətli olmaq lazımdır. Richard Almeida və Wagner. Bravo Wagner. Linfield'in ilk təhlükəli hücumunu izlədik. Bastian Eri. Dərhal cavabımız. Abdullah Zubir. Riskə getmir. Uzaqlaşdırmaq istəyir top, amma Kasım etdi. Əla oynadım. Mahir, amma Kaimi qapıya paralel uzaq üçüncə doğru topu çevirə bilsə, Abdullah Zubir bomboş mövqədə top görmək istədiyi top uzaqlaşdırdılar. İndi Maxim Medvedev diqqətli olmaq lazımdır. Richard Almeida burada rəqib futbolçuya mani olmağa çalışır. Richard Almeida əl oynadı Richard. Bravo Richard. Sonra qədər döyüşdü və topu rəqibdən aldı. Bu cərmə cərməsi uğultu qopdu. Tobi Bəhramovda ötürmə cərmə meydançasına diqqətli olmaq lazımdır. Standart vəziyyətlər təhlükəli deyəli. Olacaq. Sentyabrın 9-unda isə Bakıda Vaksal Arenada Xorvatiyanı qəbul edəcəyik. Yeri gəlmişkən həmin oyunda da millimizin azarkeş dəstəyinə ehtiyacı var. Unutmayaq bunu. Richard Almeida. Michel. Michel uzun ötürmə. Maxim Medvedev hərəkətləndi. Çata bilmədi topa təəssüf ki və öz ətalətini də saxlaya bilmədi Maxim. Reklam növbələrinə qədər çatdı. Bax belə, playoff oyunu UEFA Avropa Liqası 45 dəqiqəni tamamladıq əziz tamaşaçılar. Yəqin ki, qapıdan zərbədən sonra Sergey Ivanov
Geç kapıdan zərbiyəyə imkan vermir. Düz 45 dəqiqənin tamamında Sergey İvanov ilk hissənin başa çatdığını bildirir. Mütləq sizə heyətləri xatırladıram. Yeni qoşulan tamaşaçılarımıza Sergey İvanov, Rusiyalı baş hakimin fiti səslənir və Magaya geyinin toxunuşu ilə ikinci hissə başladı. Yenidən Zubis. Magaya geyir. Sarı mələqə. Yoxsa penalti mi? Penalti. Mələqə. Yox. Cərimə meydançasından. Qayda bulmuşdu. Cərimə meydançasından. Kənardaydı. Bir anlıq. Bir anlıq mələqə gəldi. Penalti gözlər. Ama sarı mələqə var. Bu təkrar edilsin. Magaya geyir. Abdullah Zubis. Neydi sarı mələqə görür? Məncə sarı mələqə görür. Dəqiqli futbolçu ilə əziz tamaşaçılar. Təkrardan sonra aydınlıq gələcək şübhəsiz ki. Hələlik isə cərimə zərbəsini izləyək. Gol, gol istəyir Azarkeş. Gol. İkinci gol. Bizə rahatladacaq. Topun gerisində Zubir və Rəşad Sadıqov. İşarə gəldi. Rəşad və qapı dirəyi. Çox təəssüf. Qapı dirəyindən qayıdan top. Məsələ də belə. Hər halda Qarabağın bu mövsüm oynadıqları rəqiblər arasında xüsusilə Danbalkı uğurlamaqlarının məğlub olduqdan sonra öz sosial şəbəkə hesablarında Qarabağı təbrik edirik. Onlara uğurlar arzulamışlar. Ümid edək Şimali İrlandiyalılar da elə edəcək. Rəşad Sadıqovun ötürməsi. Qarşıladılar. Malqın. Əllə oyuna. Görək, Fuzovun saxlandığı, cərimə zərbəsinin təyin olduğu anın təkrarı. Olacaq bu barədə bir qədər sonra. Hələlik isə Qarabağın sayısız hesabsız küncə zərbələrindən daha birini izləyəcəyik. Kaymi Romero, nəhayət bu qol olsun. Yenə yaxın cüzdə qarşıladılar, uzaqlar. Sadıqov. Mikel, qayda pozulub, qaydan pozan Jordan Stewart-dı. Və Qaraqarayev dərhal iləli, Abdullah Zubirə. Qayda pozisiyası yoxdur. Haydi Zubir. Və bitir bu işi. Bitir bu işi. Abdullah Zubir. Qarabağ 2-0. Haqdilə Mələqdandı. Sağa sola. Oh, sağa sola əzləyirdi bu şartları. Gözləkləri. Oxdum deməyə ki, heç yaxşı alamət deyil. Futbolda bu heç yaxşı alamət hesab olunur. Nəhayət. Qaraqarayev, bravo, sadəcə bravo Qaraqarayevin ötürməsinə. Təkrar izləyəcəyik, Abdullah Zubis. Baxın, Qaraqarayev dərhal yeni yetirdi cərimə zərbəsini. Abdullah Zubis və 2-0. Axır dəqiqələri, axır saniyələri rahat izləmək olar artıq. Qaraqarayev, bravo, həqiqətən də yaxşı gördü Abdullah Zubini. Abdullah Zubis bitirdi bu işi. Qarabağ artıq. Ardıcıl 6-cı mövsüm UEFA bayrağı altında keçirilən yarışlarda qrup mərhələsində Waterford-a qarşı qaydan pozmuşdu cərimə zərbəsi. Kirk Millar cərimə zərbəsini yerinə yetirəcək Linfield-da. Oyundan sonra heç yerə ayrılmır qəzis tamaşaçılar, bu maçın dəyərləndirməsi olacaq. İlk Miller cərimə zərbəsini yerinə yetirir. Linfield bütün komanda ilə irəli atılır. Hücumları davam edir. Diqqətli olmaq lazımdır. Maksim Medvedev ötürməyə imkan vermədi. Wagner yumruqluyor. Zərbəyə imkan vermək olmaz. Təəssüf. Son saniyələrdə qollardan birinin əvəzini çıxırlar. 2-1. Linfield qollardan birinin əvəzini çıxır. Vaxtı soruşur artıq. Lavari. Qolu vuran yenə Lavari oldu.